Salam. Salam. Akşam Hüseynov hansı palatada yatır? Onun yanına hiç kim bırakılmır. Niye? Məhbustana göre kapıda polis dayanır. Bəs uzi otağı haradadır? İkinci mərtəbədə. Çok sağ olun. Mənim işim bir 10-15 dəqiqə çəkər. Siz istəyirsiniz düşün aşağıda bir siqaret çək. Oldu, sağ olun. Nə oldu baxışın, səni niyə tutublar? Niyə bura düşmüsən, nə baş verir? Tələsmən mən indi sənə hər şeyi danışacağım. Tələsmə nədir? Polisi siqaret adı ilə aşağı göndərmişəm. İçəri heç kimi buraxmırlar. İndi işçilərdən məni görən olsa problem olacaq. Xalatı uğurlayıb geyinmişəm. Nə sözüm varsa tezdir. Bir kere adam öldürüblər, mənim üstümə atıblar. Ölən adam kimdir ki? Yadımdadır, sən mənə zəng eləmişdin, video zəng. Hə, yadımdadır. Sən dedim ki, bir nəfərlə görüşə gedirəm. Getdim, gördüm ki, o adamı öldürüblər. İndi sən polisə gedib ifadə verə bilərsən mi ki, mən həmin müddət istixanada olmuşam. Sən bunu təsdiq eləməlisən. Sonra da istixanaya gedərsən, oradakı işçilərə deyərsən ki... Mən həmin danışığımızın videosunu çəkmişəm. Məndə var, telefondadır. Ver baxam. Telefon üstümdə deyil, o bir otaqda qaldı. Ülkər. Hə, sözüdür. Sən təsəvvür eləmirsən, sən necə mənə kömək elədin. Mənim günahsız olduğumu sübut eləmək üçün bundan yaxşı fakt ola bilməz. Səndən xahiş edirəm, indi buradan çıxan kimi ged Məryəmin yanına, o videonu ver ona. O video varsa da istixanadakilərin şahidliyi eləməyinə ehtiyac yoxdur. Əminsən? Hə, çünki onu mən sənin telefonla danışan vaxtı öldürüblər. O video varsa ayrı heç nə lazım deyil. Baş üstə. Dayan, ey, soruşmadım. Sənə nə olub ki, bura düşmüsən? Gərayla hesabımız bərabərləşdi. İndi o mənə vurdu. Başa düşmədim. Gəray səni harada gördü ki, vurdu? Polisdə, kamerada. Gəray da tutublar. Hə, xəbərimiz yoxdur ki. Yox. Hə, Gəray da polisdədir. Mən kamerada oturmuşdum, onu gətirdilər. Daha soruşmadım, niyə görə tutublar. Yazıq heç dalaşmaq da istəmirdi, günah məndə oldu. Niyə? Bax, buna görə istəyirdim səninlə görüşüm, danışım. Dəlisən. Hələ deyərdim, birbaşa idarəyə gələrdim də. Ehtiyat elədim, dedim, birdən icazə verməzlər. Əziyyət verdimsə, bağışda. Yo, nə əziyyəti var ki? Onda mən gedim. Yaxşı. Ülkər. Gərayı görsəm, mənim adımdan təşəkkür elə. Denən Akşın dedi ki, çox sağ olsun. Yes.